Salam, hər vaxtınız xeyir olsun. Xəzər rayon Buzovna qəsəbəsində Ayda Parka və 322 nömrəli məktəbə yaxın məsafədə yeni bir həyət evi satışa çıxıb. Zəhmət olmasa video sonradaş baxın. Ev haqqında bütün məlumatlar video daxilində qeyd olunub. Kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın. Ev 3 sot torpaq sahəsində inşa olunub. 4 otaqdan ibarətdir. Ətraf tam yaşayışdır, yolu asfaltdır, istilik sistemi kombidir, evin kombisi var və hal-hazırda işləkdir. Həyətə 2-3 maşın rahatlıqla daxil olur. Ağac və güləşmək üçün yerdə saxlanılıb. Həyətdə besedkası və mangalinisi də var. Dörd bir tərəfinə keçid mümkündür. Daxil olaq evə. Daxil olduq evə, bu evin dəhlizi, dəhlizdən otaqlara paylanır. Yer istif oldu, taban hündürlüyü 3-10'dur. Sol tərəfdə qonaq otağı və mətbəx bir yerdə. Evin bütün otaqları istif oldu. Sağ tərəfdə bir yataq otağı, ikinci otaq və üçüncü otaq. Sonda isə hamam və sanitar qoşulur birlikdə. Mən elanı təkrarən yeniləyim. Xəzər rayon Buzovna qəsəbəsində 322 nömrəli məktəbə və Ayda Parka yaxın məsafədə 3 sot torpaq sahəsində 4 otaq həyət evi satılır. Sənəd torpağın çıxarışıdır. Evə də çıxarış almaq mümkündür. Yol asfaltdır, istilik sistemi kombidir. Evin kombisi var və hal-hazırda işləkdir. 4-1 tərəfinə keçid mümkündür. Həyətdə besedkası və mangalinisi də var. Evin içərisi bütün istif oldu. Tavan, asma tavandır. Ətraf tam yaşayışdır. Qiymət videonun aşağı hissəsində qeyd olunub. Əlavə suallarınız üçün nömrə ilə əlaqə saxlaya bilərsiniz. Bu və ya digər elanlar üçün kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın.